Əziz dostlarım, dünəndən bugünə sosial şəbəkələrdə Özcanın erməni dilində Azərbaycan mahnısını oxumasını gördüyü paylaşdı və bugün Özcan Dəniz açıqlama verdi, Azərbaycan xalqından üzr istədi. Biz bunu gəlin iki tərəfə yönəldik. Birincisi, o Azərbaycana üzr istəməlidir, çünki qazanc yeri kimi baxdığı ölkəmizdə kinolarını yalnız Azərbaycan və Türkiyədə baxılır. Nə Qazaxıstan, Ermənistan, ya da başqa ölkələrdə onun kinolarına baxılmır və onlara açılışlarına gedmir. İkincisi də ki, bizim cavanlar, bir damcı qururunuz olsun. Özcan bir dəqiq, yarım saatindən qabaq üzr istəyir, yazır. O dəqiqə yazırsınız, canım, nə bilim nə, tez unutkan olmaq olmaz. Baxın, biz türklərə yandığımız qədər qoy türklər də bizə yansın. Biz əgər iki dövlət, bir millət iksə, biz onların dərdlərinə şərik oluruqsa, onlar da bunu bizə eləməlidirlər və qarşılıqlı eləməlidirlər. Çünki bizim heç bir ölkəyə, heç kimə borcumuz yoxdur. Biz yalnız dostluğumuzu, qardaşlığımızı göstəririk.